Hər birinizi salamlayıram, əziz riyaziyyat həvəskarları. Bugünkü mövzumuzun, dərsimizin izahı paralelogram dərsi olacaq. Paralelogram mövzusunun izahlarını verəcəm dəyərli şagirdlərimdən bir yerdə. Başlayaq izahlara. Deməli, əvvəlcə paralelogram nədir? Gəlin ona baxaq. Deməli, paralelogram qarşı tərəfləri paralel və bərabər olan, belə deyim, bir fiqurdur. Qarşı tərəfləri həm paralel olmalıdır, nərmin, həm də bərabər olmalıdır. Bunda bu A-dırsa, bu B, deməli bura A, bura B. Həm bu A-lar paraleldir və bərabərdir, həm də bu B-lər paraleldir və bir-birinə bərabərdir. Paralelogramda, yadda saxlayır ki, paralelogramda yalnız qarşı tərəf, qarşı bucaqlar bərabər. Bu alfadırsa, bu da alfadır. Bu B-dadırsa, baxın, bu da B-dadır. Onda belə çıxır ki, paralelogramın bir tərəfində bitişik iki bucağının cəmi, yəni alfa üstəgəl beta hər zaman neçə dərəcədir? 180 dərəcədir. Çünki bu daxili bir tərəfli bucaqlardır. Bunu həm də sənin əsas anlayışlarında keçmişik. Bu bucaqlar nə idi? Daxili bir tərəfli bucaqlar. Daxili bir tərəfli bucaqların cəmi 180 dərəcə olurdu. Sonra paralelogramdan danışırıqsa, paralelogramın yadda saxlayırıq ki, iki diaqonalı var. Fikir verin. Bax, bir də buradan şəklini çəkirəm. Baxın, bu da paralelogramdır. Paralelogramın bu, kiçik diaqonalı. Bu isə böyük diaqonalıdır. Bu diaqonalların kəsişmə nöqtəsi. Yadınızda saxlayacaqsınız ki, bu paralelogramın diaqonalı burada yaranan daxili bucaq var. Ha. Baxın, onun tənböləni deyil. Yəni, məsəl üçün, bura 60-dırsa, bu diaqonal bunu 30-30 bölmür. Bu paralelogramda belədir. Bunu heç vaxt 30-30 bölmür. Məsəl üçün, bura 120 dərəcə idisə əgər, 60-60. Bura 60-60 bölməyəcək. Paralelogramda bu tənbölən rolunu oynamır. Bir də bir şey deyim, bu olsun D2 diaqonalı, bu olsun D1 diaqonalı. Bu A tərəfiydi, bu B tərəfiydi. Paralelogram üçün tərəflərin diaqonalla əlaqə düsturu var. Bu belə olur. D1-in kvadratı, üstəgəl D2-nin kvadratı bərabərdir 2 A kvadratı üstəgəl B kvadratı. Bu paralelogramın diaqonalları ilə tərəfləri arasında bir asılılıq düsturudur. Məsəl üçün, iki diaqonal verilib, tərəflərindən biri verilib, digər tərəf soruşulur, gətirib burada yerinə qoyub, digər tərəfi tapa bilərik. Bu bir. Paralelogramın dedik ki, düz bucaqlının xüsusi halı olduğu üçün düz bucaqlıda hansı xassələr varsa, paralelogramda da o xassələr ödənilir. İndi baxın, düz bucağının sahəsi necə idi? Daha doğrusu, perimetri necə idi? İki tərəfinin cəminin iki misli. Paralelogramda da eynidir. P bərabərdir perimetr. İki tərəfinin cəmi A üstə gəl B-nin neçə misli? İki misli. Bu perimetridir. Həm oxşuyur nəyə? Düz bucağının perimetrinə. Ona görə bu, bunun xüsusi halıdır. Yadımızda saxlayırıq ki, paralelogram bu fiqurlardan yeganə fiqurdur ki, simetriya oxu yoxdur. Yalnız paralelogramın simetriya oxu yoxdur. Bir də bir şey deyim, hansı fiqur idi ki, daxilinə çevrə çəkmək mümkün deyil? Düz bucaqlı, bəli, düz bucaqlının daxilinə çevrə çəkmək mümkün deyil. Heç cür çəkmək olmur. Bunları bildik. Sonra yadda saxlayırıq ki, bir dənə də paralelogram çəkirəm. Paralelogramda iki dənə hündürlük var arzu. Bax, adlandırdım bu A, B, C, D paralelogramı. Hündürlüyün biri budur. Bu B tərəfinə çəkilmiş, bu A idi, bu B idi, bu da A idi. Bu da A tərəfinə çəkilmiş hündürlüyü. Paralelogramın iki dənə hündürlüyü var. Yadda saxlayırıq ki, paralelogramın hündürlüyü üçün bu HB-dir də, çünki B tərəfinə çəkilib. Bu da nədir? HA-dır da A tərəfinə çəkilib. Onda B tərəfinə çəkilmiş hündürlük HB hasili bərabərdir. A vurulsun HA-ya. Bax, belə bir xassəmiz var. Bunu yadımızda saxlayıq. B vurulsun HB, A vurulsun HA. Məsəl üçün, HB verilib, B də verilib, digər hündürlük verilib, tərəf soruşur. Tənasübdən A-nı buradan asanlıqla tapa bilirik. Sonra, paralelogram üçün, bunu da qoyuram. Paralelogram üçün başqa nələr var? Yadımızda saxlayırıq ki, paralelogramın birini də buradan çəkirəm.
Biraz sergiler çekek. Paralelogramda dedi ki bu diagonal aldı. Bu da diagonal aldı. İndik bir şeye fikir verin. Paralelogramda yadımızda saxlayacağız ki sahələr müəyyən hissələrə bölünür. Əgər bu diagonallarla kəsişmə nöqtəsində bölünübsə, onda bu S1, S2, S3, S4. Bunların hər biri bir-birinə S2, S3, S4 bir-birinə bərabərdir. Yəni bu 4 yerə bölünübsə bir-birinə bərabərdir. Paralelogramın belə çıxır ki, diagonalları kəsişir, kəsişmə nöqtəsində yarıya bölünür. Ona görə də bunun sahələri bir-birinə bərabər olacaq. Sonra, məsəl üçün paralelogramdan belə bir paralelogram veriləcək. Baxın, bunlar çox vacibdir ha. Belə bir paralelogram verilir. Belə verilirdi. Bir dənə diagonalı çəkilirdi. Bu S1-dir, bu S2-dir. Onda bu S1, bu S2-yə nə olacaq? Bərabər olacaq. Bu ikincisi. Sonra belə birini misal göstərəm. Tutaq ki, belə bir paralelogram veriləcək. Fikir verin. Paralelogramda buradan bura qədər, bir də bura qədər bir şey verilir. Deyir ki, tutaq ki, bu paralelogramın sahəsi, tutaq ki, misal deyirəm, 60'dırsa, bu üç bucağın sahəsi təbii ki 60'dırsa, paralelogramın sahəsi hər zaman onun 2 misli olacaq, 120. Yadınızda qalsın. Sonra, paralelogramda vacib bir şey deyəcəm. Baxın, paralelogramda. Bax, paralelogramda bu bucağın tən böləni. Bax, bu iti bucağın tən böləni. Bu da kör bucağın tən böləni tutaq ki. Oldu mu? Bu iti bucağın tən böləni bir də deyirəm. Bu da kör bucağın tən bölənidirsə əgər. Əgər tən bölənidirsə, bu bucaq hər zaman 90 dərəcə olacaq. Tən bölənlər arasındakı. Niyə? Çünki biz bayaq paralelogram çəkəndə dedik ki, buna nədir? Ümumi tən böləndirsə bu alfadır, bu da nədir? Alfadır. Tənbələndə axı. Əgər bu beta olsa, bu da beta olur. Biz dedik ki, bu ikisinin cəmi, yəni 2 alfa, əgər 2 betanın cəmi nə olmalıydı? 180 dərəcə olmalıydı. Onda buradan 2-yə bölsək hər tərəfi alfa üstə gəl beta 90 dərəcə. Onda alfa üstə gəl beta 90-dırsa, burada nə olmalıdır? 90 olmalıdır ki, daxili bucaqlarımız 180-ı tamamlasın. Paralelogramda tən bölənlər arasında qalan bucaq, kəsişmə nöqtəsi və burada qalan bucaq hər zaman 90 dərəcə olacaq yadınızda saxlayın. Sonra paralelogramda başqa nə vacib var? Baxın, deyirəm. Bu paralelogramdır. Fikir verin. Paralelogramda verilib tutaq ki, bizə bu bucağın tən böləni verilir. Fikir verin. Bu bucağın tən böləni verilir. Onda, məsəl üçün, gəlin buranın pozum qarışmasın. Nəyi demək istəyirəm? Tutaq ki, bura verilmişdir 8 ümumi. Bura da 8, nəmi? Bura verilmişdir 4. Oldu mu? Deyirdi ki, bu bucaqda tən böləndir. Bunu tap deyir. Bunu tap deyir. Necə taparsınız? Fikir verin, bura alfadır səkər. Burada nədir? Alfadır. Onda bu figuru baxın, bura çəkirəm. Bax, bunu bax, bura çəkirəm. İki düz xəttin, üçüncü düz xəttinlə kəsişməsindən alınan burada bucaqlar yarandı mı? Bu alfaydısa, çarpaz olanı burada nə olmalıdır? Alfa. Yəni, burada nə olmalıdır? Alfa. İndi fikir verin, oturacağında bitişik alfalar bərabərsə, bu 4-dürsə, bu da 4 olur. Bax, bunu bu qaydada çıxardasıq, bu da bir qaydadır. Bunu da, əziz izləyicilər, dəyərli şagirdlərim, nəzərinizdə qalsın. Sonra, bunu da pozduq. Bir də onu deyim ki, paralelogramda ümumiyyətlə istənilən figurun sahəsi var. Düz bucağındır, kvadratındır, bunları bilirsiniz. Paralelogramın da sahəsi necə olacaq? Fikir verin, bir dənə də paralelogram çəkirəm. Baxın, bu paralelogram. Paralelogramın sahəsini tapmaq üçün bu olsun A, bu olsun B. Burada B idi, burada A idi. İndi bir şeyə fikir verin. Paralelogramın sahəsi S bərabərdir. Əgər bu bucaq verilibdirsə, bu bucaq verilib tutaq ki, bir alfa bucağı. Hər zaman iki tərəf və onlar arasında qalan bucağın sinusu, sinus alfası bu paralelogramın sahəsi olacaq. Bu sinus alfanı verəcəklər sizə neçə yerində qiymət qoyub tapılacaq. Sonra, bu bir düzdür.
Sonra tutaq ki, belə bir düstur verilir. İki dənə diagonal çəkilir. Bax. İki diagonal verilibdir. Paralelogramın hər iki diagonalı verilir. Bu diagonallar arasında da tutaq ki, bir x bucağı verilibdir. Sahəni tapmaq üçün, belirləsik, sahəni tapmaq üçün yenə S bərabərdir. Yadımızda saxlayırıq. Bu dedik ki, D1 diagonaldır. Bu da D2 diagonaldır. Diagonallarımızın hasili D1, D2 bölünsün 2 və onların arasındakı bucağın nəyi? Sinus x-i. Bu ikinci sahə düsturumuzdur. Sonra üçüncüsünü də göstərəm. Tutaq ki, bu bucaq verilib belə bir misalımız tutaq ki. 2-də 1 B kvadratı minus A kvadratı, yəni bu B kvadratı çıxılsın, A kvadratı vurulsun, vurulsun. Bu bucağın tangensi, yəni tangens x-i. Yəni 3 düsturdan istifadə edib paralelogramın sahəsini tapa bilərik. Bax, bu üçündən istifadə edib paralelogramın sahəsini tapa bilərik. Bunları qeyd edirik. Sonra paralelogram haqqında onu da deyim ki, baxın, tutaq ki, əziz izləyicilər, verilib belə bir paralelogram. Paralelogramda tutaq ki, bu A-dır, bu B. İndi bizə lazım olanda veriləcək nədir? Bu da alfa bucağıdır. Verilir. Deyir ki, bu diagonalı tap. Bax, bu D1-i tap. Bu D1-i tapmaq üçün, bax, bu düsturdan istifadə edəcəyik. D1. Biz üç bucaqlar dərsi keçəndə nə keçmişdik? Sinuslar teoremi, bir də kosinuslar teoremindən məlumatımız var. Deməli, bu, bunun kvadratı, D1-in kvadratı necə idi? A kvadratı, üstəgə B kvadratı, çıxılsın A, B, kosinus, 2, A, B, kosinus, alfa. Bax, bu düsturla bunu tapmaq mümkündür. Bu da var, A da var, B da var və bucaq da verilir. Bucaq indi bizə kosinus məsəl üçün 30 verildi, 60 verildi, ona uyğun tapasıyıq. Tapıq D diagonalını. Sonra, bizdən məsəl üçün D1-i yox, D2 diagonalını soruşurdu səhər. D2 diagonalını soruşurdu səhər. Tutaq ki, bu diagonalı soruşurdu, baxın. Bu diagonalı belə deyim. Mən əvvəldə göstərdiyim düsturla da əlaqə düsturu demişdim. Diagonalından tərəfin. Oradan da yerinə qoyub tapa bilərik. Yenə də bu A, yenə də bu B. Bu kosinusu da olduğu zaman yenə də A kvadratı, üstəgəl B kvadratı. Bu dəfə üstəgəl 2AB kosinus alfa yazırıq. Kosinus alfa. Niyə burada üstəgəl olur? Niyə kosinuslar teoremin deyə mənfi müsbətə çevrilir? Çünki yadımızda saxlayırıq ki, bu 60 dərəcə idisə əgər, bura neçə idi? 120 dərəcə. 120 dərəcədə kosinus ikinci rübə keçdiyi zaman, kosinus ikinci rübdə mənfi aldığı üçün bu mənfi ilə toxuşur, burada üstəgəl yaranır. Və yaxud da dərsin əvvəlində bu düsturu qeyd eləmişdim. D1-in kvadratı, D2-nin kvadratı, 2 vurulsun A kvadratı, B kvadratı düsturundan D1-imiz vardı. 2, bu 2-dir. A kvadratı belə tərəflər vardı. Gətirib yerinə qoyub D2-ni buradan tapa da bilərdik. Hər iki yolundan tapmaq olardı. Fərq eləmirdi. Belə, paralelogram mövzusu bu qədərdir. İnşallah növbəti izahlarda görüşənə dək hər birinizə uğurlar arzulayıram. Sağ olun.